Bərdədə mini avtomobilinin suya düşməsi nəticəsində bir nəfər dünyasını dəyişib, 4 nəfər yaralanıb. Hadisə rayonun Lənbəran kənd ərazisində qeydə alınıb. Sürücü 27 yaşlı Xuduzadə Ceyhun İlhamoğlu Hyundai markalı mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib, yoldan çıxaraq aşan maşın su kanalına düşüb. Nəticədə sürücü Ceyhun Xuduzadə və avtomobildə olan sərnişinlər Gəncə şəhər Gülüstan qəsəbə sakinləri, 1988-ci il təvəllüdlü Mirzəyeva Günel İbrahim qızı, 1972-ci il təvəllüdlü Həsənova Heyran Kamran qızı və 1991-ci il təvəllüdlü Mirzəyevə Səxavət Yaqub oğludur. 1973-cü il təvəllüdlü Həsənova Səda Gülqəşəm qızı Bərdə Mərkəz Rayon Xəstəxanasına yerləşdirilib. Həkimlərin bütün səylərinə baxmayaraq Həsənova Səda Gülqəşəm qızının həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma başlanılıb, istintaq aparılır.